Salam, xəbərlərə baxırsınız. Martın 11-də Azərbaycanın Xarici İşlər Naziri Elmar Məmmədiyarov Amerika Birləşmiş Ştatlarının ölkəmizə yeni təyin olunmuş səfiri ilə görüşüb. Xarici İşlər Naziri Elmar Məmmədiyarov ABŞ-ın Azərbaycan Respublikasına yeni təyin olunmuş səfiri Earl Ritzenberger-i qəbul edib. Görüş zamanı tərəflər iki ölkə arasındakı münasibətlərin hazırki durumu ilə bağlı fikir mübadiləsi aparıblar. Nazir Elmar Məmmədiyarov Azərbaycanın təşəbbüsü və iştirakı ilə həyata keçirilən mühüm enerji layihələri, ələxsus Cənub Qaz Dəhlizi layihəsi haqqında məlumat verib və bu layihələrin reallaşdırılmasında ABŞ-ın dəstəyinin təqdir olunduğunu qeyd edib. Səfir Earl Ritzenberger Azərbaycanın enerji təhlükəsizliyinə verdiyi töhfələri yüksək qiymətləndirərək ABŞ-ın bu layihələrə dəstəyini bəyan edib. Səfir habelə Azərbaycanın terrorçuluğa qarşı beynəlxalq mübarizəyə verdiyi dəstəyin əhəmiyyətini də vurğulayıb. Səfir Earl Ritzenberger etimadnaməsinin surətini Nazir Elmar Məmmədiyarova təqdim edib və öz növbəsində Nazir Elmar Məmmədiyarov səfirə diplomatik fəaliyyətində uğurlar arzulayıb. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev bugün Amerika Birləşmiş Ştatlarının Azərbaycanda yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Earl Ritzenbergerin etimadnaməsini qəbul edib. Məlumatı Azərbaycan Prezidentinin mətbuat xidməti yayıb. Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərova məxsus olan Gilan Holding daha bir şirkətini ləğv edib. Gilan Holding-ə daxil olan Beynəlxalq Ticarət Mərkəzi MMC Holding-in digər üzvü MKT İstehsalat Komersiya MMC-yə qoşularaq ləğv olunduğunu elan edib. Vergilər Nazirliyinə istinadən xəbər verilir ki, kreditorlar tələblərini Bakı şəhərinin Ərmanov rayonu Heydər Əliyev prospekti 95 ünvanına bildirə bilərlər. Qeyd edək ki, Gilan Holding Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərovun ailəsinə məxsusdur. NATO nümayəndəsi James Apatoray Dağlıq Qarabağla bağlı bəyanat verib. O bəyanatında bildirib ki, münaqişənin uğurlu hərbi variantı yoxdur. Dağlıq Qarabağ münaqişəsi yalnız sülh yolu ilə həll oluna bilər. Bunu NATO baş katibinin Cənubi Qafqaz və Mərkəzi Asiya ölkələri üzrə xüsusi nümayəndəsi James Apatoray İrəvanda jurnalistlərə bildirib. Biz münaqişələrin həllinə cəlb olunmuruq, amma müttəfiqlərimiz və tərəfdaşlarımız regionda sülh olmasında maraqlıdır. NATO-nun rəyincə, bu münaqişə yalnız sülh yolu ilə həll oluna bilər, uğurlu hərbi variant yoxdur. Bu mövqeyi bütün tərəflərin nəzərinə çatdırıram, deyə o qeyd edib. Ermənistanın baş naziri Nikol Paşinyan Azərbaycanın Ermənistan tərəfindən işğal edilmiş ərazilərində hərbi xidmət keçməsi iddia olunan oğluna baş çəkib. Azərbaycanın işğal altındakı torpaqlarına səfər edən Ermənistan baş naziri Nikol Paşinyan oğlu Aşot Paşinyanla görüşüb. Ermənistan kütləvi informasiya vasitələrinə istinadən xəbər verilir ki, Paşinyan görüşdən fotonu öz Facebook səhifəsində yerləşdirib. Qeyd edək ki, Aşot Paşinyanın hansı hərbi hissədə xidmət çəkdiyi gizli saxlanılır. Biz Azərbaycanla müharibəyə hazırıq. Bu sözləri Qondarma Dağlıq Qarabağ Respublikasının prezidentinin mətbuat katibi David Babayan deyib. Azərbaycanın geniş miqyaslı hərbi təlimlər keçirməsi onu göstərir ki, biz hansı dövlətlə üz-üzəyik. Biz müharibədən qorxmuruq. Bu sərsəm bəyanatı Qondarma Dağlıq Qarabağ Respublikasının prezidentinin mətbuat katibi David Babayan verib. Onun sözlərinə görə son zamanlar cəbhə xəttində gərginlik azalmışdı. Ancaq baxaq görək Azərbaycan 2018-ci ildə neçə hərbi təlim keçirib. Bəllidir ki, onların hədəfi Qarabağ və Ermənistandır. Biz həqiqətən də hansı gücə malik bir ölkə ilə üz-üzə olduğumuzu bilməliyik, amma biz bundan qorxmuruq. Biz inkişaf edirik və müdafiəmizi gücləndiririk. Biz müharibəyə hazırıq, deyə Babayan bildirib. Ermənilərin bu bəyanatı səbəbsiz deyil, çünki Azərbaycan son dövrlərin ən böyük hərbi təlimlərini keçirir. ATƏT-in fəaliyyətdə olan sədri bugün Ermənistana gedəcək. Səfər 2 gün davam edəcək. ATƏT-in fəaliyyətdə olan sədri Miroslav Layçak bugün Ermənistana rəsmi səfər edəcək. Səfər 2 gün davam edəcək. Səfər çərçivəsində Miroslav Layçak Ermənistanın baş naziri Nikol Paşinyan, prezident Armen Sarkisyan, parlament sədri Ararat Mirzoyan və xarici işlər naziri Zöhrab Naçakanyanla görüşəcək. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.